İran hakimiyyəti Qarabağa dəstək aksiyasında iştirak etmiş soydaşlarımızı cəzalandırdı. Güney Azərbaycanda Qarabağa dəstək aksiyasında iştirak edən fəalların həbs cəzası təsdiqlənib. 1 il həbs və 60 zərbə şallaq cəzası. Mədəni fəallar Həkimə Əhmədi, Yasəmən Zəfəri, Sədullah Sasani, Rəhim Sasani, Məhdi Purali, Hadi Qulizadə, Məcid Əkbəri, Behzad Şeyxi, Sadiq Pərto Bəyrək, Əli Abi Xızır, Əli Muradiya, Mehdi Əsədi və Əbülfəz İbrahimzadə Təbrizin 2-ci Cinayət Məhkəməsinin 112-ci şöbəsi tərəfindən ictimai asayişi pozmaq, qanunsuz toplanmaq və məmurlara itaətsizlik ittihamı ilə 1 il həbs və 60 zərbə şallaq cəzasına məhkum ediliblər.